növbəsini qurtarıb, zavoddan çıxan bir fəhlə, zavod idarəsinə tərəf yönələn mehribanı göstərib, yanındakı qızdan soruşdu. O kimdir? Bizim telefonçudur. Bəs niyə heç gözümə dəyməyib? Kommutator otağının pəncərələri bizim qurğuya açılır. Bu qızı 2-3 gündür orada görürəm, təzə gəlib. Mehribanın qarşısındakı lövhədə ışıqlar yanıb sönməyə başladı. Mehribanın da səsi cərgə ilə oturmuş telefoncu qızların səslərinə qarışmışdı. Dördüncü, kimi? Hazırdır. İkinci, danışın. Üçüncü, üçüncü. Mehribanın yanaqları pörtmüş, boğazı qurumuşdu. O burada daimi işləyə biləcəyini sübut etmək üçün bir ayda özünü göstərməli idi. Mehriban iradəsini toplayıb, yanan ışıqların öhdəsindən gəlməyə çalışır, bacarmırdı. Kimin səsi aparatda yuruldadı. Ermeni! Ben senden haranı istiyorum, sen haranı çalışırsın. Bağışlayın. Tez ol, ölçü cihazı varmış odasını bir. Hayır, edirəm, kışkırmayın. Ben burada tezeyim. Neyin tezesi? Dervetliği yeri bizim başımızda oynamasın. Bu defa onu valide əvəz etdi və tezliklə işləri öz qaydasına saldı. Mehribanın rəngi ruhu qaçmışdı. O pərişan halda qızlara nəzər saldı, köksünü ötürdü. Ürəyini sıx. Mənə bax, qızın başının altına yastıq qoyma. Burada diqqətli olmaq lazımdır. Bağışlayın. Biz niyə? Gerək o bağışlasın. O kim idi? Dördüncü sıxın rəisi. Fasilə qurtardı. Mehriban növbənin axırına qədər bayaqçı adamın səsini bir neçə dəfə eşidib lap başını itirdi. Mehriban ayağa qalxıb dinməzcə otaqdan çıxdı. Məhbubə ilə validə dəhlizlə yürüb sifəti bulud kimi tutulmuş Mehribanın yanına gəldilər. Nə oldu elə birdən çıxdın eşiyə? Yoxsa yenə nömrələri çaşbaş saldın? Qorxma, qoymarıq sənə xata toxunsun. Uşaq yıxıla yıxıla böyüyər. Biz də təzə gələndə tez-tez çaşardıq. Sabah gecə növbəsindəyik. Gecikmə. Mehriban, Bakının yuxarı məhəllələrindən birində, üç mərtəbəli köhnə bir evin iki otaqlı mənzilində olurdu. Evə təngi nəfəs çatıb, üçüncü mərtəbəyə qalxdı. Mənzilinin qapısını açıb içəri keçdi. Pəncərə qarşısında qoyulmuş, yazı stolunun üstündəki zərfi götürüb, cəld oxumağa başladı. Atası ona yazırdı ki, ağır xəstələndiyinə görə, anası Həcər xanımın dəfnində iştirak edə bilmədi. Sonra biraz işinin gərgin keçdiyindən, uşaqlarından, Mehribanın ögey anası Tamaradan yazırdı. Axırda da əlavə edirdi ki, Mehribana pul göndərə bilməyəcək. Hər şey aydın idi. Bu qısa məktubla Mehriban adlı qızı olmadığını açıq aydın bildirirdi. Yox, mən hökmən gecə növbəsinə gedəcəyim. Qol salar da xahiş edib yalvaracağım. Qoy mənə işləməyə icazə versinlər. Axı, Məhbubə dedi ki, onlar da təzə gələndə tez-tez çaşırdılar. Bu ki, təbii şeydir. Mehriban gecə növbəsinə bir saat qabaq gəlmişdi. O işini rəvan apardığından heç bir yorğunluq hiss etmirdi. Səhərə kimi o daha sərbəst işlədi. Səhər açılırdı. Elə bu vaxt kimisə həyətdən kommutator otağının pəncərəsinə yaxınlaşdı. Üçüncü kimdir? Mehriban, səni çağırırlar. Mən burada təzəyəm. Bu qızlar da təzə gələndə tez-tez çaşırmışlar. Amma mən gecə növbəsini yaxşı keçirdim. İnanmırsınızsa, özünüz soruşun. Mən bu işi çox bəyənirəm. Heç yaxşı düşmədi. O gün biz qurğunu işə bıraxırdıq. Uşaqlar bir iki şeyi çaşbaş salmışdılar. Elə hirsimi tökməyə adam axtarırdım. Sizdəki... Gəldim sizdən üzr istəyəm.
Neyse. Olan oldu, keçen keçti. Bir dakika. Adınız nedir? Benim adım Mehriban'dı. Benim de adım Zakir'dir. Celalov Zakir. Benle incimeyin. Niye bilmirsiniz? Ertesi gün Mehriban'ın işi bir kadar da revan gitmeye başladı. O istenilen nömrələri yoldaşları kimi az qala gözü yumlu tapıb calaşdıra bilirdi. Zakir yenə də pəncərənin qabağında göründü. Mehriban, sabahınız xeyir Mehriban. Salam Mehriban. Salam. İşləriniz neşə gelir? Pis getmir, sağ olun. Bəlkə sizə bir kömək zat lazımdır. Çox sağ olun, heç bir şey lazım deyil. Bu axşam görüşə bilərikmi? Çıxın gedin. Akşam saat 8'de. Yok. Bəs nə vaxt? Hiç vaxt. Ne için? Görürəm məndən bərk incimsiniz. Yok, mən sizdən inciməmişim. Gedin, daha gəlməyin. Biz hökmən görüşməliyik. Yok, gedin. Özü də bu akşam saat 8'de. Az nevdin dilində gözləyirəm. Yok, yok, mən gəlməyəcəyim. Geçikməyin. Mən gəlməyəcəyim, gəlməyəcəyim. Mehriban, kızların eşitməsindən qorxaraq ucadan danışmağa həya edirdi. O Zakirin uzaqlaşdığını görüb sustu. Ne edəcəyini bilmirdi. Lap başını itirmişdi. Yox, getməyəcəm. Getməyəcəm. Gözlər özü bilər. O çox gözəldir. Axı mən ona zərrə qədər də yaraşmıram. Bəlkə o mənimlə ayrı bir məsələ üçün görüşmək istəyir. Yox. Ne olur olsun, gitmeyeceğim. Kâş sen vuraydı. Kâş sen vuraydı. Eve kaydan kimi Mehriban ilk növbədə atasına mektup yazmaya başladı. Mehriban son zamanlar başına gelen əhvalatları bütün təfsilatı ile yazır ve çalışırdı ki mektubun ümumi ahengi şad, fərəhli olsun. Ata, inan ki mənə heç bir şey lazım deyil. Yansın çırağın, gəlsin işığın. Amma hərdən mənə məktub yaz. Bu saat Mehriban qolqanadı sınmış quşu xatırladırdı. Saat 8'de Zakir onu Aznefdin tinində gözləyəcəkdi. Getsin mi, getməsin mi? Mehriban görüşə hazırlaşmağa başladı. Düz 8 tamamda Aznefdin tinində oldu. Zakir gəlmədi. Mehriban ağır ağır addımlarla evə qayıtdı. Qapını açıb, həmişəki kimi vahiməli nəzərlərlə otağı gözdən keçirdi. Kəsilmiş sümbül kimi çarpayısına yıxıldı. Ertəsi gün Mehriban zavod məktəbindən dərsini qutaran kimi axşam növbəsinə işə tələsdi. Mehriban qızların kəsik-kəsik söhbətlərinə qulaq verirdi. O ümid edirdi ki, bəlkə Zakirin haqqında bir şey bilsin. Amma heç kəs Zakirin adını çəkmirdi. Yox, Zakirə heç nə olmayıb. O sağ salamatdır. Əgər onun başına bir iş gəlsəydi, hamıdan əvvəl telefonçu kızlar haber tutardı. Üçüncü. Kimi? Məni? Məni ne edirsiniz? Kim? Onun gözlerini hoş bir duman bürüdü. Danışan Zakir idi. Bir dəqiqə. Üçüncü. Hazırdır. Üçüncü. Parkı verirəm. Üçüncü. Cavab vermir. Hə, buyurun. Bir dəqiqə. Üçüncü, hazırdır. Üçüncü, danışın. Ne dediniz? Sesinizi pis eşidirəm. Mehriban, deyirəm dünən çok vacib işim oldu. Sizi haberdar edebilmedi. Yəqin ki, mənlə inkimisiniz, hə? Mən ona getməmişdim. Növbəniz qurtaran kimi sizi gözləyəcəyəm. Yox. İstədiniz, istəmədiniz. Gözləyəcəyəm. Yox, gəlməyin. Bugün daha gecdir. Heç olmasa 5-10 dəqiqəliyi görüşək. Yox, olmaz, gecdir. Siz mənə mani olursunuz.
Diye sen geçen defanın acığını sıkırsınız ha? Üçüncü. Cevap verir. Üçüncü. Hazırdır. Üçüncü. Dalmışsın. Niye bilmiyorsunuz? Geç olmasa bana da bir iki kelime cevap verin. Üçüncü. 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 İndi ki beni oldu. Bu saat taksit kut gelin Ramza buna. Yok yok. Gelmeyin. Eşitirsiniz. Gelmeyin. Sabah ben gece nöbesindeyim. Sabah danışarım. Hayiş edirem. Gelmeyin. Söz verin ki gelmeyeceksiniz. Yakşı. Geceniz hayra kalsın. Sabah gece nöbesi vakti Zakir yine zeng vurdu. Size bana olmuyor mu? Yok. Bu gece az zeng vururlar. Bir dakika. Üçüncü. İkinci grubunu veririm. Danışın. Üçüncü. Ne gibi? Ne var? Yadınızdadır mı dünen söylediğinizin adını ne dediniz? Dedim ki geceniz hayırlı kalsın. Ama ben bütün geceni yatabilmedim. Niye? Bana göre gelir ki siz hele de beni bağışlamamışsınız. Yok, yok dayan. Bu ne bacım ben şu. Ben istemezdim ki siz benim hakkımda pis fikir olasınız. Eğer siz bizim zavodun işine yakışı beled olsanız, benim oyuncu vaziyetimi başa düşersiniz. Ve benimle incimezsiniz. Bazen bizim vaziyetimiz öyle gergin olur ki, iş zamanı mübahise edirik. Hatta birbirimize ağır sözler de deyirik. Ben birinci defadır ki üzür isteyirem. Soruşa bilersiniz, indiki ömrümde hiç kesin üzür istememsen, ben ne diye isteyirsen. Öyle ben özüm de bu arada fikirleşmişim. Bilmiyorum, sizde ne varsa, ben de size karşı doğru mara boyanmıştır. Sizin gözlerinizdeki ürkeklik nedendir? Ben öyle gelir ki siz yakşı bir ailedensiniz. Özü de pis yaşamışsınız. Elisi ne için telefon çişleyişsiniz? Akı telefonca kızların maaşı o kadar da çok değil. Ne için siz okumuşsunuz? Sizde neyse bir sirri var. Özü de bu sirri sizi üzür. Eğer size bir kömeği lazımdırsa, ben elimden geleni elemeye hazırım. Benden çekinmeyin. Eğer size bir bedbahtlığı yüz verirse, ben size kömeği elemek için ömrümü hasretmeye hazırım. Mehriban'a ile gelirdi ki bu sözleri yuhu değişidir. O isteyirdi ki bu yuhu bütün ömrü boyu devam etsin. Niye dinmirse Mehriban? Deyin görüm size eziyet veren nedir? Size ne gaza yüz verir? Mehriban cevap vermedi. Ancak çiprişleri esir, bir de parmakları yaylığının uclarını didirdi. Yakış. Onda bu hemen soruşun. Siz de benim suallarıma cevap verin. Belki bir nefes size aldadı beliyim. Bir de bana böyle sual vermeyin. Yakışı. Bağışlayın. Sizin neşe yakışınız var? Yok dayanın. Bu akmat sualdır. Kızlara böyle suallar vermezler. İsteyirsiniz ben deyim sizin neşe yakışınız var. Yok. Siz neşesin kokumsunuz. Yetti. Oo, demeli en uzağı sizin 14 ya 15 yaşınız var. Ben siz düşündüğünüz kadar da uşak değilim. Garibe kızsın. Niye ki? Hiç özüm de bilmiyorum onu size nece başa sarım. Yok dayan. Bazen bizim elimize garibe bir kitap geçir. Biz onun ilk sayfalarını okuyoruz. Kitap bizde böyle bir mara koyar. Ama birden görürdük ki kitabın sonraki veregeleri yok. Ya bu veregeleri deccal bir şahali, ya da nadan bir adamın murdar elleri cırıp tullayın. Böyle hallarda bizim yüreğimizin yarançılığı, narahatlığı huzur. Siz bana böyle bir kitabı hatırlatırsınız. Demeli siz benim hayatımı vereklemek istiyorsunuz. Özü de en hayırhat bir niyetle. Deyin görün, siz çok mu böyle kitapları vereklemişsiniz? Ooo, eğer desem ki bu vakte kime hele hiçbir kitap vereklememse, inanarsın mı? İnanarım. Ya, siz sadeleşmişsiniz. Demeli, vereklemişsiniz. Çok, ama nece diyeyim, gönülsüz, ele bela. Ele kitaplar var ki, tez unutulur. Benim o kızlara yazgım gelir. Görürsünüz, adam yüreği açığı olanda, her şeyi yüzüne diyende uduzur. Ne için? Ona göre ki, indi siz benden korkursunuz. Korkur ha? Ne için? Ona göre ki, ben çok kitap vereklemişim.
Bunun mənə nə dəxli var? Dəxli odur ki, sabah akşam biz görüşməliyik. Bəlkə siz mənimlə daha görüşmək istəmirsiniz. Nədənsə mən elə bilirdim ki, biz 100 ildir ki bir-birimizi tanıyırıq. Ona görə də sizə ürək açdım. Elə bildim siz mənimlə açıq olacaqsınız. Məndən heç bir şey gizlənməyəcəksiniz. Amma görürəm mənim suallarım sizi incidir. Düz danışmağım sizi qorxudur. Ha? Yox. Yox, dayanın. Bayan, mən soruşdum. Əgər desəm ki, bu vaxta kimi heç bir kitab vərəqləməmişəm, inanarsınız mı? Siz dediniz, inanaram. Amma mən sizi aldatmaq istəmədim. Baxı, cinayətkar belə elədiyi cinayət haqqında özü xəbər verəndə, məhkəmə onu nəzərə alıb, cəzanı yumşaldır. Siz nə cinayət eləmişsiniz? Mən sizə həqiqəti demişəm. Bu cinayət deyil. Cinayət olmasaydı siz çoxdan öz hökmünüzü vermişdiniz. Nə hökm? Görüş hökmünü. Bu hökmü mən verməliyəm. Düzünə qalsa, əsl cinayətkar sizsiniz. Bu hökmü mən verməliyəm. Bəs mən nə cinayət eləmişəm? Siz mənim yuxumu qaçırmışsan. İndi mən neyiniyim? Siz cəza çəkməlisiniz. Nə cəza? Sabah saat 8-də az Nettin kimdə olmalısınız. Yaxşı. Mehriban. Mehribanın sevinci yerə göyə sığmırdı. Dünən axşamki və bu gecəki telefon söhbəti iki görüşə bərabər idi. Mehribana elə gəlirdi ki, sabahki görüş onların üçüncü görüşü olacaq. Yenə lövhə üzərində ışıqlar yandı. Üçüncü, hazırdır. Üçüncü, danışın. Üçüncü. Ertəsi gün axşam Mehriban paltarını geyindi. Küçəyə çıxıb iti addımlarla yeriyir və gecikməsin deyə bəzən qaçırdı. Mehriban! Salam! Bu saat yer üzündə bir Zakir var idi, bir də Mehriban. Evlər, küçələr, maşınlar, insanlar, hər şey elə bil əriyib yox olmuşdu. Mehriban irəli düşüb dənizə sarı addımladı. Zakir bir-birindən aralı qoyulmuş skamiyaları göstərib soruşdu. Hansını bəyənirsən? Mehriban xiyabanla gedib kənardakı skamiyada dayandı. Bura yaxşıdır. Bundan sonra bu skamiya bizim görüş yerimiz olsun. Mehriban, sizə deməyə o qədər sözüm var ki, amma axı biz bu söhbəti telefonla da eləyə bilərik. Hər dəfə siz axşam növbəsində işləyəndə telefon bizi yaxınlaşdıracaq. Mən sizin yanınızda olacağım. Biz üz-üzə duranda deyə bilmədiyimiz sözləri bir-birimizə telefonla deyəcəyik. Bəs indi? İndi biz neyləyəcəyik? Qızıl balıq nağılını bilirsinizmi? Bilirəm. İstəyirsiniz, dönüm sizin üçün qızıl balıq olum. Ürəyiniz nə istəsə eləyim. İstəyirsiniz bu saat dənizə baş vurub istədiyiniz qədər suda qalın. Əgər ürəyiniz bir şey istəyirsə, bu saat tapıb gətirim. Nə üçün? Bilmirəm. Mən bunu sözlə başa sala bilmirəm. Mənə belə gəlir ki, siz məni hələ tanımırsınız. Mən səni lap çoxdan tanıyıram, Zakir. Mənə sən dediniz, bəlkə məni qara basır. Siz bu sözü bir də deyə bilərsinizmi? Bu nə var ki? Sən? Böyük səmimiyyətlə deyilmiş bu kəlmə bundan əvvəlki süni söhbətlərə son qoydu. Zakir elə bil göydən yerə indi və onunla az qala nəfəs-nəfəsə oturmuş qızı diqqətlə süzdü. Bayaqki utancaqlıq və sıxıntı ifadəsi üzündən silindi. Onun sifəti ciddiləşdi. Zakir Mehribanın dəvətini qəbul etdi. O Mehribanla son dərəcə açıq, səmimi olacağına ürəyində and içdi.
Onlar Mehriban'ın akşam ve gece növbəsində işlediği günlerden başka her akşam deniz sahilindeki sevimli skamiyada görüşürdüler. Akşam ve gece növbəsi birbirinin ardınca gelirdi. Zakir Mehriban'ı görebilmediği bu iki günde o kadar darxırdı ki görüş günü yetişende ilk görüşe tələsən adamlar kimi heyecan keçirirdi. Görüş vaxtları Mehriban uşaqlıq illerinin qırıq xatirələrindən danışır, Zakir də bu qızın kədərli hekayələrini maraqla dinləyirdi. Onlar dönə-dönə işlərindən də danışırdılar. Mehriban öz lövhəsinə necə alışdığından, telefonçu qızlardan, Zakir isə gələcək planlarından, arzularından söhbət açır. İşinin xüsusiyyətlərini Mehribana başa salmağa çalışırdı. Bir dəfə Mehriban Zakirin yumuşaq, qıvrım saçlarını oxşaya-oxşaya soruşdu. Zakir, iş vaxtı telefonda eşitdiyim sözlərin çoxunun mənasını başa düşmürəm. Məsələn, təmir arası müddət. Nə deməkdir? Neft məhsulları buraxan qurğular gecə gündüz uzun müddət, yəni bir-iki ay dayanmadan işləyir. Özü də qurğunun içərisində həmişə böyük təzyiq, yüksək hərarət olur. Müəyyən dövrdən sonra biz onu dayandırıb təmir eləməliyik ki, qurğu sıradan çıxmasın. Təmir 3-4 gün çəkir. Hə, deyəsən, bir balaca başa düşdüm. Məsələn, sən öz sexində təmir arası müddəti nə qədər uzatmısan? Tək mən yox. Bütün sexin adamları işi elə qurublar ki, bu müddəti 205 günə çatdırıblar. 205 günə? Bunun xeyri çoxdur. Əlbəttə çoxdur. Xeyirsiz iş üçün çalışmazlar ki. Deməli, sən dövlətə çox xeyir verirsən. Bəs sən? Mənim əlimdən nə gəlir ki? Səhərdən axşamacan, alo, deməkdən başqa peşəm yoxdur. Məncə, telefonçu olmaq gözəl işdir. Sən də öz balaca komutator otağında oturub, bütün zavodu idarə edirsən. Bütün zavodu idarə eləmək üçün çox şey bilmək lazımdır. Bəzən zəng vuranlar məndən narazı qalırlar. Niyə? İstədikləri yeri verə bilmirsən? Yox, istədikləri yeri verirəm. Amma istədikləri adam öz yerində olmur. Mənə deyirlər, tez olun, tapın, çox vacib işdir. Hər dəqiqənin qısıl qədər qiyməti var. Amma mən çaşıb qalıram. Gəlsən səni zavodun işi ilə, sexləri ilə, şöbələri ilə tanış eləyim. Onda sənin işin xeyli asanlaşar. Bunu elə özüm xahiş eləmək istəyirdim. Görürsən, mən sənin ürəyindən xəbər verirəm. İstilər düşmüşdü. Günəş elə bil göyün ortasına mıxlanıb, odlu nəfəsini Bakının küçələrinə, zavodlarına yayırdı. Mehriban tramvaydan düşüb, zavoda sarı qaçdı. Zavodun həyətinə açılan qapıya yaxınlaşıb həyətə keçdi. İxtiyarsız olaraq ayaq saxladı və nəhəng çexin əzəmətli mənzərəsinin seyrinə daldı. Bu mürəkkəb mexanizmi, bu nəhəng çexi idarə eləyən Mehribanın sevgilisi Zakir Cəlalov idi. Həyətin o başından gələn yük maşınından yerə hoppanan oğlan Mehribana sarı tələsdi. Mehriban əlini günəşdən qamaşan gözlərinin üzərində tutub irəli baxdı. Gələn Zakir idi. Pırpızlaşmış saçları onun üzünə daha xoş bir ifadə verirdi. O Mehribana yaxınlaşan kimi qol saatına baxdı. Gecikməmişəm. Lap vaxtında gəlmişsən. Birinci qurğudakı naxsos xarab olmuşdur. Mexaniklə mübahisə elədim. Qollarımı çırmayıb girdim meydana. Necə oldu? Kim deyən düz çıxdı? O deyən düz çıxdı. Amma hər halda mübahisəmizin xeyri oldu. Hə, başlayaq. Başlayaq. Gedək. Görürəm, sənin işin çox çətindir. Çətin olsa da, mən işimi sevirəm. O, Mehribanın qolundan tutub özü ilə apardı.
Sehle tanış etmeye başladı. Seh reisinin vazifeleriyle tanış olandan sonra Mehriban qurğu reisleriyle görüştü. Operator otağı onu heyrete saldı. Uca lövhələr üzərində bərkidilmiş saysız hesabsız cihazlar nə qədər mürəkkəb idi. Bax, gördüyün qaynar həyatla dolu geniş sahə bizim zavoddur. Sən öz kiçik komutator otağından bu böyüklükdə zavodu, bu mürəkkəb mexanizmi idarə edirsən, Mehriban. Mehriban üçün həyat yeni, böyük bir məna kəsb etməyə başlayırdı. İndi onun bir dəqiqəsi belə boş keçmirdi. O həm işləyir, həm oxuyur, həm dərslərini hazırlamağa macal tapır, həm də zavodun həyatı ilə yaxından tanış olmağa çalışırdı. Yay birdən gəlmiş, istilər daha da şiddətlənmişdi. Bir gün növbə qutarandan sonra Məhbubə ilə validə Mehribanla çıxdılar. Mehriban tramvay dayanacağına getmək istədi. Belə gözəl havada tramvay nədir? Gəl validə ilə biraz səni ötürək. Şəhərə qədər. İbad maşınını aldı. Hansından mı? Təzə Moskviçdir, zimbalası. Özü də açıq fürüzəyə rəngdədir. Məhbuba, bəs sənin işlərin necədir? Yenə xanbala ilə küsünürsən? Yox, hələlik danışırıq. Gözləyməsin, yaxşıdır. Xoşbaxtsan. Bəs sən? Sizin xoşbaxtlığınız, necə deyim, sizin xoşbaxtlığınız mənə də keçir. Nənə, bax, Mehri, yadına gəlirmi? Sənə demişdim, su girdi qaba, oldu içməli. Yadıma gəlir. Məncə biz səndən heç laf gizlətmirik, çünki sən bizim rəfiqəmizsən. Mən sizdən nə gizlədirəm? Çox şey. Məsələn, nə? Məsələn, Zakiri. Sən Zakirlə gəlirsən. Necə? Validə gedək. Mən onunla gezmirəm. Amma bir neçə dəfə görüşüb zavodu gezmişik. Özü də oğlanın iş vaxtında. Gülməyin, qızlar. Mən bu işi hələlik gizlində saxlamışdım. Gizlində? Əcəb gizli iş görürsən. Bütün zavod sözünüzü danışır. Eyb yoxdur. Vaxt gələr, təkcə bizim zavod yox. Başqa zavodlar da sözümüzü danışar. Özü də tək mənim yox. Sizin də sözünüzü danışar. Bizə nə olub ki? Mən başqa şey deyirəm. Nə deyirsən? Mən Zakirdən xahiş eləmişdim ki, məni zavodla tanış eləsin. Mən işimizdə yeni bir üsul tətbiq eləmək istəyirəm. Görürsən nə üsuldur? Biz də bilsək olmaz. Niyə olmur? Biz öz kiçik komutator otağımızda bütün zavodu idarə edirik. Zavodumuz isə çox böyükdür. Böyük bir dünyadır. Zavod işçiləri bir-birinə işlə əlaqədar zəng vururlar. Bəzən onların işləri vacib olur. Biz isə lazım olan adamı tapa bilməyib deyirik. Yoxdur. Cavab vermir. Deməli, zavodun işi ləngiyir. Məsələ həll olunmur. Axı, bəzən pis hadisələr də baş verə bilər. Siz bilirsiniz ki, bir damcı suyun həcmi qurquda 1700 dəfə artır. Mehribanın dedikləri ağlabatan ciddi bir məsələ idi. Məhbubə ilə validə yenə də bir-birinə baxıb, Mehribanın kəşf etdiyi üsulun təhlilinə başladılar. Deməli, biz bütün zavodun sexlərinin, qurğularının, emalatxanalarının, şöbələrinin gördüyü işlərlə, onların əlaqəsi ilə yaxından tanış olmalıyıq. Bəli. Onu da deyim ki, qurğuların hamısı eyni məhsul buraxmır. Onların işi başqa-başqadır. Elədir. Axı, bu bizim işimizi daha da çətinləşdirir. Amma
başkalarının işini asanlaştırır. Bazen bir dəqiqe kızıla beraber olur. Biz mendiyani sonra işlesek, zavoda çok xeyrimiz deyər. Burada deyiblər ki, gec gəlib tez öyrəndi. Yox, Məhbubə, bu o qədər də böyük bir yenilik deyil. Təcrübəli telefonçuların çoxu bu cür işləyirlər. Mehribanın yeni iş üsulu haqqında təklifi telefonçular tərəfindən bəyənilmişdi. Sxem hazır olandan sonra bir qız Mehribana zəng eləyib onu öz yanına çağırdı. Mehriban yerini Cəmiliyə verib Smeta layihə şöbəsinə qaçdı. Şəbən qapını açıb ışıqlı otağa girdi. Mütənasib bədənli, şux geyimli, 20-22 yaşlı bir qız uzun, yaraşıqlı barmaqları arasında tutduğu pozanla sxemin üzərindəki karandaş xətlərini silir, tuşla çəkilmiş xətlər daha aydın görünməyə başlayırdı. Sxem çox qəşəng çıxmışdı. Bu, zavod cavanlarının ürəyinə ot salan zərəngiz idi. Çox sağ olun. Heç bilmirəm, xəcalətinizdən necə çıxacağım. Sxemi özün çəkmişsən? Yox, kömək eləyiblər. Kim? Bir nəfər. Bilmək olmaz bir nəfər kimdir? Niyə olmur? Zakir Cəlalov. Kim? Zakir Cəlalov. Dördüncü sexin rəisi. Necə məyər? Deyəsən, Zakirlə o ses, hə? O nə deməkdir? Neçə yaşın var? 18. Kimə gəlirsən? Nəyi? Hiyləni. Nə demək istəyirsiniz? Çalışın, uşağınız olmasın. Mehriban qıpqırmızı qızarıb, zərəngizin böyüttüyü sxemi stolun üstünə tulladı və öz çəkdiyi sxemi götürüb çıxdı. Zərəngiz gülür. Sonrakı görüşlərdə Mehriban Zərəngiz haqqında Zakirə bir kəlmə də demədi. Zərəngizin sözlərini dilinə gətirməkdən utanırdı. Lakin bu barədə söhbət açmasa da, ürəyinə düşən xaldan Mehribanın gözlərinə hamıya tanış olan bir kədər qonmuşdu. Bu kədərlə yanaşı Mehribanın sevinci də var idi. Qızlar onun sxemi ilə tanış olur, növbələrdə işləyən telefonçular onun təklif etdiyi üsulla işləməyə başlayırdılar. Zavodun divar qəzetində Mehriban haqqında bir məqalə də yazılmışdı. Kiçik kommutator otağında işləyən Mehribanı hamı tanıyır və onu nəvazişlə Mehri deyə çağırırdı. Zakir bir iki dəfə görüşə gəlməmişdi. Bir dəfə yenə Mehriban şirin söhbət elədiyi vaxt Zakir saatına baxdı və qız dərhal səsini kəsib ayağa qalxdı. Sabah görüşəcəyik mi? Yox. Niyə? Sabah üçüncü qurğunu sökməyə başlayırıq. Axşam da orada olmalıyım. Mən də sabah ora tamaşa eləməyə gələrəm. Həm də səni görərəm. Yaxşı, gedək. Bugün səni ötürə bilməyəcəm. Vacib işim var, Mehriban. Bütün zavodda bir nəfərin adını eşidəndə Mehribanın ürəyi sıxılır, narahatlıq keçirirdi. Bu adam Zərəngiz idi. Mehribanı nə isə qorxutmuşdu. Zakir də çox dəyişmişdi. Amma Mehriban bu dəyişikliyin səbəbini tikiləcək yeni qurğunun işləri ilə əlaqələndirirdi. Zərəngiz Mehribanla bir vaxtda işə qəbul olunmuşdu. Zakir Zərəngizlə bu zavoda gəldiyi gündən tanış olmuşdu. Bir dəfə o Smeta layihə şöbəsinin şəbən qapısını açıb içəri girdi. Rəisin otağına keçmək istərkən elə bil nə isə onu tutub saxladı. Zakir çevrilib heyrətlə dayandı. Onun gözləri zövq ilə geyinmiş Zərəngizin soyuq baxışı ilə rastlaşdı. Zakir sonralar buraya ayaq açıb hər gün bəzən bəhanə tapıb gündə bir neçə dəfə gəlməyə başladı. Zərəngiz həmişəki kimi ciddi və mütəkəbbir idi. Bir dəfə o Zakirin üzünə baxıb, qəti həm də soyuq bir ifadə ilə dedi. Siz bura tez-tez gəlməyə başlamışsınız, yoldaş Cəlalov. Bu o günlər idi ki, Zakirlə Mehriban öz sevimli skamyalarında görüşüb xəyala dalır, bir-birini sevdiklərinə and içir, özlərini yer üzündə ən xoşbaxt adam sayırdılar. İlk günlər Zakirin ürəyində Zərəngizə qarşı oyanmış maraq və həvəs çoxdan sönmüşdü. İndi Zakir bu qızla ancaq işlə əlaqədar olaraq, həm də soyuq tanışır və elə bil onun gözəlliyini görmürdü.
Zərəngiz müxtəlif bahanələr tapıb Zakirin yanına gəlirdi. Xahiş edirəm, bundan sonra sxemlərin üzünü çıxardanda onu katibəmə verirsiniz. Nə üçün? Siz bura tez-tez gəlirsiniz. İş tapşırmayın, gəlməyin. Sizi zavada işləmək üçün götürüblər. Yeni qurğunun tikilməsi ilə əlaqədar olaraq işiniz daha da çox olacaq. Bəs nə fərq edək? Axı göndərdiyiniz sxemlərdə bəzən anlaşılmaz şeylər olur. Mən təziyəm, məsləhətləşmək lazımdır. Elə ki, vacib işiniz oldu, zəng vurun gəlim. Sağ olun. İşin axırında Zərəngiz zəng vurub şikayətləndi ki, sxemlərdə anlaşılmaz şeylər var. Sabah gəlin başa salaram. Mən axşam burada qalıb işləmək istəyirəm. Gəlirsiniz, indi gəlib başa salın. O yeni növbə işə başlasın. İkinci növbə işə başlayan kimi Zakir Smeta layihə şöbəsinə tələsdi. Bunun axırı necə olacaq? Bilmirəm. Sən mənim ağlımı çaşdırmısan. Belə getsə biz. Qorxma. Mənim əlim var. Bu vaxt dəniz sahilində söyüd ağacı altındakı skamyanın yanında suların pıçıltısını dinləyən Mehriban ürək döyüntüsü ilə gözünü yola tikib Zakiri gözləyirdi. O çox gözlədi. Çıxıb getdi. Zakirə elə gəlirdi ki, Zərəngizlə əlaqəsi onu tezliklə iyrəndirəcək. Sevgisiz, məhəbbətsiz başlanmış bu əlaqə tezliklə də qurtaracaq. O, Mehribanla bağlı olan saf duyğu və hisslərini qoruyub mühafizə etməyə, yaşatmağa çalışırdı. Buna görə də bu əhvalatlardan xəbərsiz olan Mehribanla yenə də görüşürdü. Zakir nə onu sərraslıqla tora salan Zərəngizdən, nə də ruhuna mənəvi qida verən Mehribandan əl çəkə bilmirdi. Vəziyyət get-gedə mürəkkəbləşirdi. Zərəngiz hiss edirdi ki, Zakirə tamamilə sahib ola bilməmişdir. Mehribanla tanış olduğu ilk görüşdən sonra Zərəngiz, Zakirlə bu xırdaca qızın arasında nə isə incə bir ünsiyyətin davam etdiyini duymuşdu. İndi o, Mehribanın üzərinə elə oxlar atırdı ki, bunlar Mehribana yox, Zakirə dəyib ürəyini dəlirdi. Zərəngizin ürək dostu olan rəfiqəsi kinoteatrda kasser işləyirdi. O axşamlar açarı Zərəngizə verib işə gedirdi. Onun kiçik, səliqəli otağı Zərəngizlə Zakirin görüş yeri olurdu. Yenə nəyə gecikdin? Ya mən, ya da doğudan qurdu. De görüm, o sənin üçün nəyinlə keçib? Sənə nə yaxşılıq edib? Mən ürəyimi, bədənimi, varlığımı sənə təslim etmişəm. Mən səni sevdiyimi sübut etmişəm. Ya mən, ya o. Sən. Bu axşam Zərəngiz Zakirin ürəyinə də hakim oldu. Mehribanla necə tanış olduğunu, onların arasında baş verən əhvalatları danışmasını Zakirdən tələb etdi. Zakir utana-utana hər şeyi danışdı. Hətta görüş yerlərini, söyüd ağacının altındakı skamyanı da nişan verdi. Zərəngiz sabah axşam onunla skamyada görüşmək istədiyini bildirdi. Bunun nə mənası var? Mən istəyirəm ki, hər şey mənim olsun. O skamyada. Sən mənimlə orada görüşəsən. Onunla görüşməyəcəksən. Bu şıltaqlıqdır. Özü də mənasız bir şıltaqlıq. Əgər məni sevirsənsə, güman edirəm, mənimlə adam arasına çıxmaqdan qorxmursan. Mən heç şeydən qorxmuram. Deməli, sabah axşam. Zakir Mehribanla əlaqəni təmiz kəsmək qərarına gəlmişdi. Bu məqsədlə o, bir axşam növbəsindən sonra Mehribana yaxınlaşdı. Onlar Mehribanın evi tərəfə yönəldilər. Mehribanla Zakir yollarının üstündə olan meydançalardan və bağçalardan keçib kommunist küçəsi ilə qalxmağa başladılar. Birdən Mehriban şən
kaygısız bir ifadeyle Zakir'e bakıp soruştu. Yadına gelir mi? Bir defa bana demiştin ki, benim hayatımı varaklamak istiyorsun. Ne oldu? Varaklayıp kurtardın mı? Ben demiştim ki bu kitabın gerisini nadan bir adamın eli cırıp tullayıp. Yok Zakir, benim asıl hayatım indi başlayır. Benim ömrümün yaxşı günleri hele kabahtadır. Sen hele beni yaxşı tanımırsan. Ben ancak senin hoşbaxtlığını istiyorum Mehriban. Biz yine görüşeceğiz mi Zakir? Yok. Zakir istediğinden daha sert bir sesle cevap verdi. Elə bil qorxurdu ki səsi titrəsin və bu bir kəlməni tərəddüd keçirən, üzr istəyən, qorxaq bir adam kimi desin. Yox, dayan, dayan Mehriban. Belə olmaz, belə yaramaz. Mən fikirləşməliyəm. Mehriban dinmədi. Onun gözləri uzaqlara, nəhəng şəhərin üzərinə ləl cəvahirat kimi səpələnmiş, parlaq ışıqlara dikilmişdi. Sanki Zakir daha yok idi. Zakir geri döndü. Ona elə geldi ki bir inilti eşitdi. Dayanıp geri dönmek istedi. Ama dönmedi. Addımlarını yeyinlədib uzaqlaşdı. Bitti. Günlər keçir, onlar yaxınlaşmaq əvəzinə daha da uzaqlaşırdılar. Sexrə gedən qaynar iş Zakiri gündən günə daha çox məşğul edirdi. Boş vaxtlarını isə Zərəngizlə keçirirdi. Bir dəfə validə Mehribanı yanına çağırıb dedi. Mehri, bəs xəmiri böyütməyə vermişdi, nə oldu? Bilmirəm, deyəsən böyüdüblər. Elə isə get al getir, bu təzə qızlarla biraz məşğul atar. İşten sonra kızların birini göndererim getirir. İşten sonra vəziyyət değişti. Mehbuba Mehribanı dəhlizin xəlvət bir güşəsinə çekip dedi. Mehri, mən bilirəm, sən her şeyi bizden gizlədirsən. Sevincini de, kədərini de. Mən sənin işinə qarışmaq istəmirdim. Amma bıçaq sümüyə dayanıb. Mehri, onu sənin əlindən alınlar. Başa düşmürəm nə deyirsən. Bəsdir Mehri, bu göz bağlayıcı oyunun axırı pis qutarar. Mən onları bulvarda, söyüd ağacının altındakı skamyada qucaqlaşıb oturan görmüşəm. Üstü bir dəfə yox, bir neçə dəfə. İndi onlar hər axşam orada görüşürlər. Nə skamya? Hansı söyüd ağacı? Kimi görmüsən? Zakirlə Smeta layihə şöbəsində işləyən o ürək çalan qızı. Onun mənə nə dəxli var? Ayıbdır Mehri, mən özümü sənə dost bilirdim. Sən sevincini mənə demədin. Heç olmasa kədərini de. Aha, həmin söyüdün altında bir vaxt sənin özünü de Zakirlə bir yerdə görmüşəm. Bu saat Zərəngiz zəng vurub Zakiri yanına çağırdı. Məhbuba bu sözləri deyib incimiş halda Mehribandan ayrıldı. Deməli bizi bir yerdə görüblər. Deməli Məhbuba her şey bilirmiş. Deməli Zakir məni Zərəngizə görə atıbmış. Şübhələrim gerçək oldu. İki gün sonra yenə qurğunun bünövrəsi qoyulmalı idi. Zakir həmin qurğunun layihəsini Zərəngizə verib xahiş etmişdi ki, üzünü nazik kağıza köçürsün. İş təcili olduğundan Smeta layihə şöbəsinin rəisi Zərəngizə tapşırmışdı ki, əgər mümkünsə qalıb axşam da işləsin. Hava qaralan kimi Zərəngiz sevgilisini görmək həvəsinə düşüb, sexdən çıxmayan Zakiri yanına çağırdı. İşlər necə gedir? Elə bu vaxt Mehriban şüşəbənd qapını takıldadıb içəri girdi. Zakirlə Zərəngiz onu görəndə özlərini elə apardılar ki, güya layihə haqqında ciddi söhbət edirlər. Salam. Necə? Validə xahiş edir ki, mənim sxemimin böyüdülmüşünü verəsiniz. Zərəngiz rəflərə sarı getdi. Orada qurdalanıb sxemi tapdı və Mehribana uzatdı. Gedəndə qapını elə ört ki,
şişeler sınmasın. Sağ ol Zakir. Sen onun ne salamını aldın, ne de sağ oluna cevap verdin. Mene öyle geldi ki o bizi güdür. Ama mene böyle geldi ki, senin yüreğinde ona karşı neyse var. Vallahi onu ile bezerem ki. Sakin. Zakir, Zərəngiz'in belini kucaklayıp özüne sarı çekti. Zərəngiz balık kimi çırpındı, onun elinden çıktı. Akşamın ılık havasını sine dolusu udup, açık pencereden göğde sayrışmaya başlayan ulduzlara baktı. Yine gerneşti. İşlemeye hevesim gelmiş. Gidek. Ara? Söğüt ağacının altına. Bəs layihə? Axı sabah onun üzünü tikinti mühendisinə verməliyəm. Layihənin üzünü nazik kağıza köçürməyə nə var ki? Özüm də aparıb evdə köçürərəm. Axı onu zavoddan çıxarma olmaz. Bunun bir sən biləcəksən, bir də mən. Gecələr onsuz da yata bilmirəm. Üzünü köçürüb səhər gətirirəm. Axı qayda qanun var Zərəngiz. Qayda qanun da mənim iş saatim qurtarıb. Qoy qalsın, gəlib sabah işlərəm. Bu mümkün deyil Zərəngiz. İşləri dayandırmaq olmaz. Cəmatın gözünə yuxu getmir ki, bu işi tezliklə başlayaq. Amma biz bütün bir günü itirmək istəyirik. Onda aparıb üzünü evdə köçürərəm. Nədən qorxursan? Mən ki səninlə olacağam. Evimizdə də məni sən ötürəcəksən. Özüm bil. Ancaq onun üzü səhər tezdən mühəndisə verilməlidir. Gedək. Gecə yarıdan keçmişdi. Zakirlə Zərəngiz hələ də dəniz sahilində idilər. Mən səni oğurlamışam. Oğurluq mal şirin olur. Çünki mən səni itirəcəyimdən qorxuram. Bu qorxu mənə ləzzət verir. Mən sənin yolunda ölmək istəyirəm Zakir. Məni sevirsənmi? Desəm yox, inanarsan? İnanmaram. Nayir. Mən səni sevmirəm. Bu daha yaxşı. Buna görə də mən xoşbəxtəm. Sən məni sevmirsən, amma əsirimsən. Mən qəribə şeyləri çox sevirəm. Özdə sənin yolunda ölməyə hazıram. Görərsən Zakir, mən sənin yolunda öləcəyəm. Niyə belə tez-tez saata baxırsan? İstəyirəm bir zavoda baş çəkəm. Gecənin bu vaxtında... Saat bir eşliyib. Vacib düşməyib. Səhər baş çəkərsən. Sənə yazığım gəlir. Allaha şükür. Mənə nə olub ki? Axı sən kimsən? Nəsən? Sən nə üçün yaşayırsan? Demək istəyirəm ki, nə bir idealın, nə də arzun var. Mənim idealım da, arzum da sənsən. Bir halda ki, məni başa düşə bilmirsən. Hardan sənin idealın oluram? Mənim nəyimi bəyənirsən? Bu zəhimli ala gözlərini, qəşəng sifətini, nəfəsini, boybuxununu. Bunlardan əlavə mənim gözəl arzularım, fikirlərim, yaxşı bir sənətim var Zərəngiz. Əgər bunlar olmasaydı, hamı məni sənin bəyəndiyin kimi tanıyardı. Vay o qızın halına ki, sənin arvadın olacaq. Dur yerə gecdir. Səni ötürüm, zavoda baş çəkməliyəm. Mən də səninlə gedirəm. Maşında gözlərəm. Baş çəkib qayıdarsan. Maşın zavodların arası ilə keçəndə Zakir açıq pəncərədən boylanıb köhnə qurğunun projektorlarla işıqlanmış sahəsinə baxdı. Birdən Zərəngizə sarı dönüb onun dizlərinin üstünə şoferin yanındakı boş yerə nəzər saldı. Və oğlanın sifəti qar kimi ağardı. Layihə? Nə? Layihə? Zərəngiz ilan vurmuş kimi yerindən sıçradı, cəld yan yörəsinə baxdı, qorxudan az qala hədəqəsindən çıxan gözlərini Zakirə dikdi, boğazı qurudu, dili söz tutmadı. Layihəni? Yoxdur, orada qaldı. Söyüd ağacı, skamiyada. Saxla. Ara. Bolivara.
Az neftin dinle. Zərəngiz çantasını eşəliyib bir əllilik çıxartdı. Şoförə uzadıb yalvardı. Alın, xahiş edirəm. Bizi ora tez yetirin. Lazım deyil bacı. Bu yolda nə qədər mümkündür, o qədər də yeyin sürürəm. Bax o, şlaqbaum enib ki. Niyə saxlayırsınız? Yol bağlıdır. Batdıq, evimiz yıxıldı. Paravoz şlaqbauma çatırdı. İndi nə olacaq? Cinayet etmiş, cinayet. La yani zavoddan kenarı çıkartma katil suratta qadağandır. Bacı, olacağa çare yoktur. Misal var diyerler, ne töksen aşına, o çıkar kaşına. Görəsən ne eləmişsən ki çıkıp qabağına. Qatarın gürültüsü kəsildi. Maşınlar ağır ağır dəmir yolunu keçib, geniş asfalta çıxdı və sürətlərini artırmağa başladı. Zakirgilin maşını o birilərini geri də qoydu. Maşın az neftin yanındakı meydançada dairə vurub, bulvarın səkisinin yanında yerə mıxlandı. Maşından sıçrayan Zakir, ıldırım sürəti ilə xiyabana sarı qaçdı. Zərəngiz də onun dalısınca yürüdü. Zakir, söyüd ağacının altındakı skamiyaya yetişib, iti nəzərlərlə onu yoxladı. Skamiya boş idi. Nə oldu? Yox olub. Evim yıxıldı. Gör mənim başıma nə oyun gətirdin. Gərək bir çıxış yolu tapaq. Məni elə zibilə salmışsan ki, çıxış yolu da tapılsın. Məni? Bu xata bizim ikimizin əlindən çıxıb. Yox. Sən dilə tutub məni də, layihəni də bura gətirdin. İndi biz nə edək? Biz yox. İkimizdən birimiz. İkimizdən birimiz niyə? Mən istəmirəm ki, bizim adımız bir yerdə çəkilsin. Nə üçün? Çünki bu iki qat cinayətdir. Sən ərli arvad, mən subaya olan. Bizi üstəlik pozğunçuluqda da təqsirləndirərlər. Deməli, layihənin itməsinə ikimizdən birimiz cavabdeh olmalıyıq. Mən ya da sən. Mən? Bir saat əvvəl bu skamyanın üstündə mənə dediyin sözlər yadındadırmı? Nə söz? Deyirdin ki, mənim üçün ölümə getməyə hazırsan. Ölümə? Təqsiri boynuma alsam, mənə nə edərlər? Bu məsələnin ikinci tərəfidir. Əvvəl de görüm, təqsiri boynuna alacaqsan ya yox. Bu ki ölümdən asandır. Bunun üstündə mənə nə edərlər? Səni işdən çıxardarlar. Sonra? Bəlkə məhkəməyə verdilər. Yox, yox, qorxuram. Mən bu işi boynuma götürməyəcəyim. Alsan da almasın da məsələnin üstü açılacaq. Özü də günü sabah. Çünki layihənin üzü səhər tezdən tikindi mühəndisinə verilməlidir. Yox, yox. Daş düşeydi mənim bu zavada gələn günümə. Daş düşeydi səni gördüyüm, sevdiyim günə. Sən məni heç vaxt sevməmişsən, Zərəngiz. Sən də heç vaxt özündən başqa heç kəsi sevməmişsən. Sən məni sevsəydin, bu ağırlıqda yükü mənim üstümə yıxmazdın. Elədir. Mən səni sevməmişəm. Buna baxmayaraq təqsiri öz boynuma götürürəm. Layihəni mən itirmişəm. Eşidirsən, sənin xəbərin yoxdur. Dayan Zakir, tapdım. Deyəsən bizim heç birimizə xəta toxunmayacaq. Tapmışam. Nəyi? Səhər bütün zavoda haray salacağım ki, layihəni oğurlayıblar. Kim? Mehriban. Deyəcəm ki, bu axşam bizim şöbəyə gəlmişdi. Səni mənə qısqanıb, bizdən qısas almaq istəyib, layihəni oğurlayıb. Buna kim inanır? Hamı. Qısqançlıq pis şeydir. Bəzən adam qısqananda nəinki oğurluq edir, öldürür də. Mən hiss edirdim ki, sən məni bu yerə gətirib çıxaracaqsan. Mən Mehribanı bədbaxt elədim. Məni zavoddan qovacaqlar. Amma qurğu tikiləcək. Onsuz da mənim arzum yerinə yetəcək. Özü də bu işi mənsiz görəcəklər. Hər halda bircə şey mənə təsəlli verəcək. Mən biləcəyəm ki, bu cinayəti mən qəsdən eləməmişəm. Mən elə bilirdim sən özündən başqa heç kəsi sevmirsən. Amma sevirsənmiş. Özü də kimi? Yox, yox Zakir.
Mən bu dərdi görə apara bilmərəm. Mənə də zərəngiz deyərlər. Sənin canını yaxşı qurtardın. Amma mənim cəzam daha ağır olacaq. Yəqin ki, bu saat heç şey Zakiri bu qədər sarsıdıb heyrətləndirə bilməzdi. O özündən iki addım aralı dayanmış qızın mehriban olduğuna inana bilmirdi. Mehriban? Sənsən? Mehriban dinmədi. Bir, gözləri bərəlmiş Zərəngizə baxdı, bir də Zakirə. Yaxınlaşıb bayaqdan sinəsinə sıxdığı kağızı ona uzatdı. Səssiz addımlarla uzaqlaşdı. Mehriban, layihə, bizim layihə. Hani, Allah sənə şükür. Bu nə sirridir? Layihə hardan Mehribanın əlinə keçib? Burada heç bir sirri yoxdur. O bizi güdürmüş. Mehriban, Mehriban! Getmə Zakir, Zakir getmə! Zakir, Mehriban'a yukarı məhəllələrin birində çatdı. Mehriban! Mehriban ayaq saxladı. Mehri, sən hər şeyi bilirsən. Bilirəm. Mən bir şey bilmək istəyirəm. Nəyi? Mən bilmək istəyirəm, bu layihə səndən başqa heç kəsin əlinə keçməyib ki. Yox. Çox sağ ol. Çox sağ ol. Mehriban yoluna davam etmək istədi. Zakir onun yolunu bir də kəsib dedi. Bir halda ki, sən hər şeyi bilirsən. Bir halda ki, hər şeyi öz gözlərinlə gördün. Niçin? Niçin bu layihəni gətirib mənə qaytardın? Mənim qəddarlığımın, sərtliyimin, alçaqlığımın əvəzi bu idimi? Mən sənin məhəbbətinə layiq deyiləm. Bəlkə də mən ürəyindən qoparıb atmışsan. Bəs nə üçün? Nə üçün mən acıdım? Mehriban dinmədi. Yorğun, laqeyd nəzərlərlə yolunu kəsib ondan nə isə soruşan bu yad adama baxdı. De görüm, de görüm nə üçün mən acıdım? Bu dəhşətdir, Mehri. Nə üçün? Nə üçün sənin mənə rəhmin gəldi? Mənim sənə yox, arzularına rəhmin gəldi. Zakir həyəcan və istirabla Mehribanın ardınca baxırdı. Bəlkə Mehriban qayıtdı. Bəlkə qayıtdı.